Prezident İlham Əliyev bugün Bakı Dəmir Yol Vağzalının və metronun 28 May stansiyasının qarşısındakı ərazidə aparılmış abadlıq və yenidən qurma işlərindən sonra yaradılan şəraitlə tanış olub. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov bildirib ki, ümumi sahəsi 3,5 hektar olan ərazidə minik avtomobillərinin hərəkəti ləğv edilərək müasir tələblərə cavab verən avtobus, piyada və velosiped zolaqları yaradılıb.